Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın həyat yoldaşı Əmin Erdoğan tarlada pomidor yığımında iştirak edib. Fermerlərlə görüş Ata Tohumu Projesi layihəsi çərçivəsində baş tutub. Qeyd olunur ki, bu layihə Türkiyədə DNT-sinə müdaxilə edilməmiş toxumun yetişdirilən pomidor növlərinin bərpası məqsədi ilə həyata keçirilir. Gördükləri işlər barədə Erdoğana məlumat verən fermerlər qeyd ediblər ki, yerli pomidorun yetişdirilməsi prosesində gübrədən istifadə edilməyib və zərərvericilərə qarşı təbii pestisidlər vasitəsilə mübarizə aparılır.